İtaliyada xilasedicilər bank soyğunçuluğu üçün qazılmış tuneldən qulduru çıxarıblar. 5 İtalyan bankın anbarına daxil olmaq üçün tunel qazıblar. Lakin tunel çöküb, sonradan xilasedicilər tərəfindən çıxarılan soyğunçu içəridə qalıb. 5 soyğunçu bankı soymaq istəyiblər. Bunun üçün hər gün bankın yaxınlığında yerləşən bağlı mağazanın içərisindən banka doğru tunel qazıblar. Quldur şəriklər İtaliyanın Ferragosto bayramı günündə bankı soymağa qərar vermişdilər. Çünki həmin gün Romada az adam olacaq və bir çox binalar da bağlı olacaqdır. Onlar tuneli enəndə tunel qəfildən çöktü. 4 quldur qaçmağı bacarıb, 5-cisi isə tuneldə ilişib qalıb. Ortaqlar dostlarına kömək etmək qərarına gəliblər və polisə zəng edərək onun koordinatlarını veriblər. Xilas edicilər 8 saat qazıntı işlərindən sonra soyğunçunu xilas ediblər. O tuneldən çıxarıldıqdan dərhal sonra xəstəxanaya yerləşdirilib. Hüquq mühafizə orqanlarının əməkdaşları zərər çəkənin şəriklərini tez bir zamanda tapmağa nail olublar. Onlar saxlanılıb. Polis müəyyən edib ki, həmin şəxslər əvvəllər də quldurluğa görə məhkum olunublar.